Bismillahirrahmanirrahim. Kenavr-ı le'li lebinde siyah hal-i Muhammed. Kenavr-ı le'li lebinde siyah hal-i Muhammed. Kenavr-ı çeşme-i zemzemdedir belal-i Muhammed. Şeker beyazına mehri Munir merdüm çeşmim, kim ol beyaza çeke sureti misali Muhammed. Ne meyli bağı behiş deyleyer, ne hu, ne gılman eğer müyesser ola dövleti visali Muhammed. Behiş vesvini kim bunca eyleyir mene xali, behişt vesfini kim bunca eyleyir mene xali, müşəxxəs oldu ki mənzuridir cemali Muhammed. Haram eder bize hicrani şürb-i bade ile, haram eder bize hicrani şürb-i bade ile, olubdu qanımız aya neden helal Muhammed. İşimdi secde, işimdi secde, hemişe dutağı ebru-i yâre. İşimdi secde, hemişe dutağı ebru-i yâre, xemide kıldı qedim hasret-i hilal-i. Sefa ise garazim, sefa ise garazin Kabe-i Visalide seyyid. Sefa ise garazin Kabe-i Visalide seyyid. Besindi eşk-i Muhammed'le mehri ağrı. اللهم ارزقني فيه رحمة الأيتام وإطعام الطعام وإفشاء السلام وصحبة الكرام بطولك يا ملجأ الآملين. Ey Allah, bugün beni yetimlere rahmeden ve senin yolunda yoxsullara yemek bəxşiş edib və ucadan salam verənlərdən qərar ver. Ey arzu edənlərin sığınacaq və pənahı, öz nemətinlə məni kəramətli və yaxşı insanlarla yoldaş et. Əziz tamaşaçılar, salam, hər vaxtınız xeyir olsun inşallah, oruc namazınız qəbul. Yenə də mübarək Ramazan ayının nurlu ləhzələrində sizi salamlayırıq və sizin məhəbbət süfrənizin kənarındayıq. Allaha şükürlər olsun, bu səadəti bizə nəsib eləyir. Əziz tamaşaçılar, telefon xəttimiz sizin üçün təqdim olunur. Mən də təkrar ərz eləyirəm bu telefon xətti ilə. WhatsApp'da bizimle əlaqə qura bilərsiniz. Həm WhatsApp, həm Telegram, həm də SMS vasitəsilə, bu telefon xətti vasitəsilə bizə öz müraciətlərinizi göndərə bilərsiniz. Ürək sözünüzü, hansısa şeir varsa, şeir, səs və video çəkilişləri, foto şəkillər gözləyirik sizin öz adınızla bunu yayaq. Telefon xətti bilirsiniz, hər gün ərz eləmişəm, yenə təkrarlayıram. 00-99-903-47-907-92. Təkrar ərz eləyirəm, 2-0-99-903-47-907-92.
47 907 92. Sizden iltimas duam var, materyal var, sizinle beraber görək. Stüdyomuzda sizin için çok aziz ve benim için yüreğimde necə deyirlər, məhəbbəti təxt quran gözəl bir insan var və gözəl söhbətimiz olacaq. İltimasdır. Allah'ım, o qədər mən günah eləmişəm, sən bağışlayıbsan, xəta eləmişəm, keçibsən, zülm eləmişəm, göz örtübsən, pis iş görmüşəm, üstüm bastırıbsan, dözübsən mənim böyük cürmlərimə, cinayətlərimə, bain ki bilibsən, bu xətani, bu günahı mən əmdilə eləmişəm, belə bir şərait, bücür məndən keçilibsən, ətəməni fi ən əsələkə. Bu mənə təmə verib. Görmüşəm, əcəb Allahım vardı. Hər xəta elədim, heç bir söz demədi. Hər bir iş gördüm, heç mənim başıma qışqırmadı. Məni əzab eləmədi, dözdü. Bunlar məni təmə əsalıb ki, səndən bir şeylər istəyəm. Ki, la əstəvcibuhu. Mən onun müstəvcibi deyirəm, şahistəsi deyirəm, layiqi deyirəm. Nəyə görə gərək bunları səndən istəyəm? Bu günahlarıma görə. Əlləzi rəzəxtəni min rəhmətik. Bütün rəhməti mənə ruzi eləyibsən, vəli mən qarşısında nə eləmişəm? Və ərəytəni min qudrətik, qudrəti mənə göstəribsən, və ərrəftəni min icabətik, başa salıbsan ki, istəsəm, mənə verəcəksən, fəsirdu ədukə aminən. Bunları mənə başa salıbsan, bir cür məndən keçinibsən, indi mən səni vəxti istəyəm, səndən dua eləyəm, səndən danışıyam, aminən, heç qorxum yoxdur. Heç elə bil, mən sənə isyan eləyən deyirəm. Rahat oturub səndən danışıyam, heç səndən qorxmayam. Və əsəlükə müstənisən, la xaifən və la vəcilə. Səndən yoldaş kimin danışıyam, qorxmayam, çəkinməyəm. Mudillən əleyk fima qəsəddu fiyyə eləyik. Nazınan təzə gəliyəm sənin dərgahı. Hələ gələndə də istəyəm sənin başa bir minnət qoyam. Gəlmişəm ibadətə, gəlmişəm namaza, gəlmişəm dua eləməyə. Mən naz eləyəm sənə. Fəin əbtə ənni ətəbdo bəcəli. İndi bir şey istədim səndən, biraz bir vaxta qaldı. Başlayam səni itab eləməyə, səni xitab eləməyə. Cey Allah, niyə bunu mənə verməyəsən? Cəhalətimdən. Vələ əlləlləzi əbtə ənni huva xeyrunli. Şayət be vaxta qalan hacətlərimi ki verməyəsən, mənim xeyrim ondadır. Le elmekə bi aqibətil umur. Çünki sən biləyəsən, umurun aqibəti hara gedir. Sən qəşəyə başa düşəyəsən. Fələm ərə mavlən kərimən əsbər ələ əbdin ləimin minkə əleyyərə. Ey mənim Rəbbim, mən soraq yoxumdur, bilməyəm, görməmişəm, eşitməmişəm. Sənin kimin gözəl, kərim mola, ki, be bilə səbr eləyə, bir ləim, bir bəndənin işlərinə. Cinə də axırda elə bil, sən xəcalət çəkirsən. İnnəkə təd'uni fəuvəlli ənk. Sən çağırıysan, həyyə ələs-səlat, vəli mən çəkiniyəm sən. Üstad Əkbəri ciddinin söhbətlərindən istifadə elədik. Bu video materialı Rusiyadan hörmətli tamaşaçılarımızdan biri göndərmişdir. Ona da təşəkkür edirik. Və mübarək Ramazan ayının bərəkətlərindən biri də əziz, gözəl ustadlarla görüşməkdir ki, mənim qismətim olur bu proqram çərçivəsində. Ustad Muslih, salam, çox xoş gəlirsiniz. Aleyküm, salam. Hansıza təqdimat azadə ehtiyacınız yoxdur, ona görə ilə. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil aləmin və sallallahu ala Muhammedin və həl-beyti ed-dayibin ed-dahirin. Sizə və həvələ əziz tamaşaçılara salam ərz edirəm. Hər vəxtləri xeyirli olsun, uğurlu olsun inşallah. Elhamdülillah ki, tövfiq oldu sizin və o əzizlərimizin xidmətində olaq. Fəxrlə qulluqlarında olacağım inşallah. Çox təşəkkür edirəm, ustad. Belə bidahətən belə zehnimə gəlir ki, ümumiyyətlə
insanların öz yaşayışında, yani elə gündəlik rəftarlarında, davranışlarında bəzi əlamətlər, nişanələr var. Ki, hamı görə bilmir əlbəttə bunu. Bəzilər huş eləyir, nə bilim, bir çətinliyi var, o çətinliyin həlli istiqamətində bir əlamətlər gəlir ki, o çətinliyin həllinə dəlalət eləyir. O başa düşənlər bilir, yəni ilahi aləminin mənəviyyətinə çox yaxın olanlar. Bəzilər də bunu bilmir, irad da deyil, yəni bütün insanlar bunu görə bilməz. Amma mübarək Ramazan ayı elə bir fürsətdir ki, hamı bilir onu. Özürdə. Elan olunur. Bəli. Allah Teala bunu elan eləyir. 14 məsumlarımız tərəfindən təkidlər var ki, bu ayın fürsətindən istifadə eləyin. Bilmirəm, sizdən istifadə eləyək bu fürsət haqqında. Eşitmədiyimiz sözlərdən əlbəttə şirin bəyanatınızdan. Ayə Bəhrülülüm və Habil əzizlərim, əgər icazə buyursunuz, ilahi süfrə adı proqramın ilahi süfrədir. Bu ilahi süfrənin mən icazə buyurun, haqqın yerinə gətirim, sonra sizin bu suala cavab verim inşallah. Buyurun, lütfən. Bu lampaları ki, burada varımızdır, ya lampalar ki, evdə vardı, onun bir zahiri vardı, şüşədir. Bir batini vardı, batini o nurdur, işıqdır. Bəli, bəli. Bizim özümüzün bir zahirimiz var ki, bu bədənimizdir. Bir batinimiz var ki, önəmlidir, bundan önəmlidir, o da bizim ruhumuzdur və əsasımızdır. Ruh və can. Candır ki, o ruh olmasa bu bədəndə bir xasiyyət olmaz. Onlar bir neçə kilo ət, sümük olar. Bəli. Bu ilahi süfrələrimizin də bir zahiri vardı ki, süfrələrimizdir. Bir batini vardı. Evlərin bir zahiri vardı, duvardı, evdi, otaqdı. Bir batini vardı ki, onun ruhu və canıdır. Mənə gəl icazə buyursunuz, bu saat ki, iftara az qalır, evlərin, ailələrin, bu süfrələrin ruhlarından və canlarından bir Allahın üzgərə bəndəsi kimi təşəkkür edeyim. Və o ruhlar və o canlar və o batinlər ki, ailələrə və bu süfrələrə ləzzət verir, bərəkət verir, can verir, həyat verir. Və yaşayışa ruh verir, onlardan təşəkkür edeyim. Və onlar deyir, məgər bizim analarımız, bizim qadınlarımız və evin xanımları. Bəli. Yəni, bu ilahi süfrələrin komandanı, prezidenti, rəisləri onlardır. Onlar indi neçə saatli başlayıblar, iftarlıq hazır edirlər. Tədarik görürlər. Bu iftar, ya o başdan səhərlıq hazır edirlər, yuxularından vırırlar, dururlar, səhərlıq hazır edirlər. O başdan. Ay Bəhrülüm, siz də bilirsiniz, mən də bilirəm, hamı bilir. Restoranlarda ən bahalı və ən dəyərli yemaqlar bir tərəf, bu yemaqlar ki, bizim xanımlarımız, qadınlarımız eşq ilə, məhəbbət ilə dururlar, hazır edirlər. Və ailəni süfrənin kənarında, bir-birinin kənarında otuddururlar. Bunun bir qiyməti var, bir dəyəri var ki, yalnız Allah Təbarək və Teala bilir. Yəni, xanım Qur'an oxumasından, namaz qılmasından, müstəhəb namazın qılmasından hamısını qoyur qırağa, gecə yarısız durur, əhləyalına, həyat yoldaşına, balalarına o başlandıq, səhərlik hazır edir. Bunun səbabını Allah bilir və mən bu xanımlardan bir bəndə, qərəb bəndələr kimi təşəkkür edirəm. Allah onlara can sağlığı versin və onları hər ailə üçün bir parlaq işıq kimi saxlasın inşallah. Bu, gözəl bir nüqtəyə işarə elədiniz, ustad. Analarımız, xanımlarımız eşq ilə, məhəbbət ilə qulluq eləyirlər. Ev əhlinə. Həmən nəsiz. Həm də onların ibadətlərinə şərait yaradırlar. Bu eşqdən, bu məhəbbətdən yüksək ibadət ola bilərmi? Yoxumuzdur. Yəni, o müstəhəbbatdan da yüksək qiymət verə bilər, əlbəttə ki, Allah Teala. Mən icazə buyurun, hala, indi sizin gələn bura, bir saatindən qabaq gələn bura, gördüm, boş qapılar orada, aşbəsənada, mətbəxtə qalıbdır. Getdim, onları yuqam. Xanım gəldi, dedi, get, özü və hazır elə ki... Qab da yoğursunuz, hacı yağasız, evdə. Dedi, get, özü hazır elə proqrama. Gördüm, dedim, amma bu insaf deyir. Mənim elə hamı xanımla büzür daha. Bəli. Hər iş görür, mənim ki, əlimdən bu iş gəlir. Niyə özü əsir gəliyim, özümü məhrum eləyim? Qəşək bu qabulu azadı, gördüm. Qoydum yerinə. Allah qəbul eləsin. Durdum, gəldim bura. Allah qəbul eləsin. Allah hamıdan qəbul eləsin, bəli. Ona görə ərz edirəm ki, hələ bir tərəfdən ki, siz qədirdanlıq eləyirsiniz, xanımın
faaliyetinden, o xidmətlerinden. Evet. Diğer taraftan da bu ayda Allah Teala'nın öz inayeti ve evet. məsumlarımızın buyurduklarıdır ki, sizin her xeyir əməliniz ibadet sayılır. Özürdür. Ona göre mən arz elədim, Allah kabul eləsin. Allah hamımızdan kabul eləsin inşallah. Ama, sizin o sualınız elə budur da, budur. Fürsətlər ki, elimizə gəlir. Bu fürsət, bunun fürsət olmağın biz hiss edirik. Çünki biz bunun ardından getmirik ki. Ramazan ayı bizim ardımızdan gəlir. Çünki Allah təbarik və təala ayı vəhrulun bizi cənnətə yaradıbdır. Biz Allahın eşqinin daşmasının nə gözəl, yəni insanlar cənnətə layiqdir. Bəli. İnsanın qiyməti budur. Yəni, çox gözəl bir nöqtədir. Mən neçə gün bundan qabaq ustad Amilinin söhbətlərini eşidirdim. Çox eşitməli bir nöqtəyə işarə elədi. Cəsarət edirəm məhzərizdə. Məhzərizdən istifadə edək. Deyirdi, Peyğəmbər zamanı bir qəbilənin başçısı əsir oldu Həzrət Məhəmmədə. Və o qədər onun şəni yüksək idi ki, Həzrət Məhəmməd özü ona çaydan filandan gətirirdi. Və Peyğəmbər buyurdu ki, İslamı qəbul elə, ya cərimə ver, ya da ki, üçüncü yolda ölümdür day, qanun belə. Qanun. Dedi, İslamı qəbul eləməyəcəyəm, sizə cərimə də verməyəcəyəm, öldür. O adam deyir. Bəli. Peyğəmbər soruşdu, belə inatkarlıq nədəndir axı? Niyə inatkarlıq eləyirsən? Dedi, inatkarlıq eləmirəm. O ki, hər halda qəbul eləmirəm İslamı. Digər tərəfdən, cərimə deyirsiz, ver. Mənim bütün qəbiləmin darayətini cəm eləsələr, mənim qiymətim olmaz. Ay Amili deyirdi ki, görün, o adam müşrikliyində özünə nə qədər qiymət və dəyər verir. Öcür. Və indi bir dənə imanlı insana görə Allah Teala nə qədər qiymət və dəyər verir. Aleyküm. Ona mübarək Ramazan ayın töhfə və hədiyə verir. Deyirsiniz, Ramazan bizə pay kimi gəlir. Buyurun, üzr istəyirəm, mən cəsarət elədim. Allah təbarək və təala, çünki bizi cənnətə xatir yaradıbdır, biz 11 ay qəflətdə bəlkə olaq. Yəni, o yolu ki, gərək gedaq, getməyək. Ya, məsələn, ürəyimizə toz əyləşə, ürəyimizə pas bata. Bəli, bəli, pas bata. Allah təbarək və təala, qollarım bu bir ayda çırmalır, o rəhməti ilə, eşqi ilə gəlir, bizə hər cür ilə qulluq edir. Mən deyəm, sənə nəfəs cəhmabımı alıram da, sən... Qiyməti var. Bunu alıram səndən, bunu alıram səndən, bunu mən təsbih kimin səndən qəbul edirəm. Yorğunsan, yuxun gəlir, yatırsan, sənin yatmağı da alıram. Sən bir dənə Allahu Səməd, dənə Bismillahirrahmanirrahim. Elə bir dənə Qur'an çıxmaq eləyirsən. Bir dənə Qur'an çıxmaq savabını sənə verirəm. Bir dənə sələvat çevirirsən, Allahümme sallallahu Muhammed var Muhammed. Sənin əməl naməvi, əməl tərazulu, mən ağırladıram. Yəni, ay, Bəhrullum, hər nə iş bizdən çıxır, bizim o zəxirəmizə, bizim o torbalarımıza, bir nur kimin Allah orada bizə hazırdır, hazırdır. Daha doğrusu, ahirətə ehtiyatlarımız. Həm bu, əsələn, ay, Bəhrullum, əgər icazəsiniz... Peki, ahirət yox, elə dünyamız. Dünya ahirət yoxumuzdur. Əhsən. Birdir, bu da bir şeydir. Aydın, aydın. Dünya o şeydir ki, mən indi görürəm, indi görürəm. Ahirət ova olacaq ki, mən bu gözümü götürəm, onu da görəcəm. Bu dünya maddiyyat baxımını götürəndə ahirətimdə görəcəm. Ahirət indi var, yerindədir. Mənim xidmətim, mənim ibadətim, mənim qulluğum, hamısı mənim ahirətimi indi abaddır, düzəldir. Bir kərpiş, məsələn, mən o boşqabı yudum evdə. Mənim qadınımın, xanımımın ehtiyacı yoxdur. Lakin mən bilirəm. Mən bilirəm ki, hər kəs evdə xanımına yardım eləyə, elə bir Həzrət-i İbrahimin balaların bir bəndə kimin azad edir. Aydın. Mən bunun səhvələrini təfə biləm. Bu bir fürsətdir. Bu fürsəti gərək biz qədrim biləq. İnşallah, çox təşəkkür edirəm. İnşallah, rəhmət. Ustad, biz Bakı vaxtı ilə azana qalır hələ. Bəli. Bugün Bakı vaxtı ilə azan 24 dəqiqədə olacaq. Saat 24 dəqiqədə. Amma Tehran vaxtı ilə də bugünkü azan Tehran vaxtı ilə 20-20 dəqiqədə, yəni təqribən elə bu dəqiqələrdə azan vaxtıdır Tehrandan. İcazə versəz bir fasilə verək, həm siz iftar edin, həm əzizlərim, əziz tamaşaçılar, mənim yadıma düşdü bir dua da eləyək bu ləhzələrdə. Bilirsiniz, çoxları var, oruç tuta bilmir. Nə isə bir məzuriyyəti var, xəstədir.
Allah Teala inayet buyurub, xəstə insanlara oruc vacib deyil və həm də xəstəlik yüzündən çətinlik çəkir bəzilər, tuta bilmir. Onları da yada salaq, həqiqətən o insanlar ki, oruç tuta bilmir, amma oruç tutmağa ürəyi titriyir. Onları da yaddan çıxartmayaq. Digər iltiması dua eləyənlər, xəstələri olan, hansısa bir çətinliyi olan, hamısını nəzərə alaq və inşallah o niyyətlərlə orucumuzu açaq. İltimas duamız var, Tehran vaxtı ilə azan olub, bir neçə dəqiqədən sonra yenə də qulluğuzdayıq. بسم الله الرحمن الرحيم معكم اخوكم في الله حمزه حيفا بسم الله الرحمن الرحيم مانم عزيز ديني قardaşlarım Mən Əl-Cəzair Respublikasındanım. Mənim Allahın kitabı ilə bağlılığım lap uşaq vaxtlarımdan olmuşdu. Elə bir ailədə dünyaya göz açmışdım ki, onlar Allahın kitabını hifz etməyə çox önəm verirdilər və məni lap ilk çağlarımdan Qur'anla böyütdülər. Qur'anı əzbərləməyim ilk öncə atam və anam tərəfindən təlqin yolu ilə başlandı. Belə ki, onlar Qur'anı mənim kənarımda oxuyurdular və əzbərləyirdilər bir halda ki, hələ mən nə yazmağı bacarırdım, nə də ki oxumağı. Elə ki, 6 yaşıma çatdım, artıq Qur'anı yazıb oxuyurdum. Sonralar bir Qur'anı məktəbə girdim və orada ustadım İbnüddin Mərradla əzbərləməyi başladım və 3 ildə bitirdim. Qur'anı bitirdikdə 12 yaşım var idi. İbnüddin Mərrad fəhaffadani kəlamallahi əzzə və cəllə fi zarfi 3 sənəvət. Ya nuran nur, ya nuran nur. Elə ki, mən Allahın kitabı ilə böyüyüb gənc yaşlarıma çatdım, ölkəmizin vəqflər təşkilatı ölkəmizi təmsil etmək üçün bir neçə müsabiqəyə məni göndərdi. Allaha şükür edirəm ki, layiqli şəkildə ölkəmizi təmsil etdim. Əlbəttə, Qurana yarışıqlı nümayəndəlik etmək təkcə onu əzbərləməklə olmur. Və yaxud yaxşı qiraət etməklə, bəlkə əxlaqi baxımdan ki, Qur'an o məqsəd üçün nazil olub, nümunəvi olmaq lazımdır. Necə ki, Peyğəmbərimiz sanki yol gedən bir Qur'an imiş və ümid edirəm, Allahın seçilmiş bəndəsinə iqtida edək və Qur'ana bir yaraşıqlı nümayəndə olur. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم لو أنزلنا هذا القرآن على جبل لرأيته خاشعا متصدعا من خشية الله وتلك الأمثال نضربها للناس لعلهم يتفكرون هو الله الذي لا إله إلا هو عالم الغيب والشهادة هو الرحمن الرحيم هو الله الذي لا إله إلا هو الملك الملك القدوس السلام المؤمن المهيمن العزيز الجبار المتكبر سبحان الله سبحان الله عما يشركون
هو الله الخالق البارئ المصور له الأسماء الحسنى يسبح له ما في السماوات والأرض وهو العزيز الحكيم صدق الله العظيم. Allah Teala taat ve ibadetlerinizi kabul etsin ve bendeliklerimizi kabul etsin. Aziz tamaşaçılar, Ustad Muslih'in mehzerinde cesaretti mene. Bilirsiniz aziz tamaşaçılar ki Allah Teala bendeliği her neden üstün tutur. Namazlarda her gün deyirsiniz. Hazreti Muhammed'i ilk önce bendeliğiyle yad edilir, sonra deyirsiniz Allah'ın peygamberi.
Belə deyil mi? Elə isə Allah Teala bəndəliklərimizi qəbul eləsin. Usta, sizdən istifadə edək ki, 4 dəqiqə Bakı yazanının fasiləsi. Gözlərim üstə. Mənim əzizlərim, hörmətli bacılarım, əziz qərdəşlərim. İndi mən Tehran əzanı oldu, xurmeylə iftar elədim. Müstəhəbbidir xurmeylə iftar eləmə. 400 bərabər qət savabı çox olar. Bunun şirinliğini mən ağzımda, canımla hiss elədim. İndi bir dənə Aybəhr oğlum, səndən sual soruşuram, sizdən sual soruşuram. O da budur ki, o ləzzətdir ki... Hacı, mən sual soruşmalıyam, bax... Axırə zamandır da, yerlərə bəz olur, xahiş edirəm. Buyurun. Bir söz soruşum, bu iftar eləyən anda o ləzzət ki adama əl verir ki, Allahın buyurduğunu yerinə gətdim. Bunu hangi tükanda, hangi süpermarketdə tapmaq olar? Heç yerdə. Yəni o ləzzət həqiqətən belə bir ləzzətdir ki, Ustad Musli, hansısa... Yaşa da dəxli yoxdur. Ötürdüm. Yəni, körpə, uşaqlar da o iftarın ləzzətini anırlar. Allah bu ləzzəti bizdən almasın. Bütün canları ilə. Allah bu ləzzəti bizdən almasın, devam eləsin və hamiyə ruzi eləsin inşallah. İlahi amin. Bu nöqtəni də ərz edeyim. Rivayətdə varımızdır ki, Allah təbarik və ta'ala o əzəməti ilə belə deyir ki, bəndəm, sən mənim sözümə baxdın, 15 saat, 16 saat mənim sözümə baxdın. İndi vəxt ekibdir ki, mən sənin sözünə baxam. İftar eləyəndə bir dənə dua şübhəsiz mütləqə Allahın dərqahında qəbuldur. Mənim əzizlərim, nazından dua eləyin. Allah bu nazından dua eləməni sevər, xoşuna gələr. Bismillahirrahmanirrahim denə, denə Allah, sənin əmri ilə oruç tutdum, sənin ruzundan iftar eləyəcəm. O xurmadır, sudur, hər nə mənə gət ağzımın yaxınlığına qeydər. Dən Allah, mənim duamı icabət eləməyincən, qəbul eləməyincən, orucu aşmayacaq. O duamı elə, duamı elə, yenə gət ağzımın yaxınlığına. Dən Allah, mənim duamı qəbul eləməsən, mən orucumu aşmayacaq. Allah bu nazı eləmənin nazını alar. Buna müştəridir, sevər ki, bəndəsi Allahla belə irtibat qura. İnşallah ki, mənim əzizlərim hamını və özlərin dua eləyilə və dualarda müstəcəb olsun. İnşallah, rəhmanə. Çox təşəkkür edirəm. Bakı vaxtı ilə bir dəqiqədən az azana vaxtımız var. İşarə elədiniz 15-16 saat açlıq. Bəli. Ustad Musli, mən Moskva şəhərinin şəhəri vaxtlarına baxırdım. Bəli. Mübarək Ramazan ayının ilk günlərində 21 saat neçə dəqiqə idi günün uzunu və Mübarək Ramazanın axır günlərində bu 22 saat olacaq. Yəni, 24 saatin 2 saatında bunlar iftar eləməyə fürsətləri var. Azan ləhzələrinə yaxınlaşırıq, əziz tamaşaçılar, Bakı vaxtı ilə. Tehranda azan deyilib. Bakı vaxtı ilə də yenə bəyək ki, duamı təkrarlayıram. Yaddan çıxatmayaq, ürəyi oruç tutmaq və ibadət eləməklə titrəyən və bundan məhrum olan insanları iltimas. أشهد أن لا إله إلا الله أشهد أن لا إله إلا الله أشهد أن محمد رسول أشهد أن محمد رسول الله أشهد أن علي
أشهد أن عليا حجة الله. حي على الصلاة. حي على الصلاة. حي على الفلاح. حي على الفلاح. حي على Ey mənə məndən yaxın olan Allah, bilirəm ki, sənə təvəkkül etmək, sənin mülkünə və mələkuti aləminə birləşməyə bir nərdivandır. Bilirəm ki, sənə yaxın olmaq üçün doğruluğu və dürüstlüyü meyyar etməliyəm. Səni özümdə axtarıram. Lakin bu axtarış üçün sənin həqiqət zəncirin olan təvəkküldən başqa mənə heç bir fərəc yoxdur. Elə isə, ey mənim gözəl Allahım, təvəkkül ruhunu məndə canlandır ki, sənə tərəf pərvaz edəm və arzusuna yetənlərdən olam. Səylərimi də artır ki, aşiqlər kimi sənin dərgahında hüzur tapam. Bu duada deyilir, ey mənə, məndən yaxın Allah. Əziz tamaşaçılar, Allah Taala'nın biz insanlara verdiyi ən böyük nemət odur ki, bizə özünə yaxınlaşmağa imkan nemətini verir. Necə? Siz bilirsiniz də, bir insana ata-anasından yaxın yoxdur. Yəni, ata-ananın canının bir parçasıdır insan. Belə deyilmi? İndi gələk xilqətə və xilqətin rəmzinə. Ustad Muslih, üzr istəyirəm. Buyurun, ayı. Bu çay fəqət məxsusdur ilahi süfrəsindən ötür. Çox təşəkkür edirəm. Vaqiyyən də... Həqiqətən gözəl çaydır. Bəli, fəqət
Tün Mahi Ramazan oruçlu ayı özü fakat Allah'tan ötürdü. Hiç kese merbut değil. Fakat Allah'a merbuttu. Ben de Allah'tan fakat bu ezan vaktinde istirem, hiç kişinin süfrasını boş eləməsin. İlahiyyəm, ilahiyyəm. Çok sağ olun. Kermend eləməsin, xəcil eləməsin. Bətər gözəl duadır, çok gözəl duadır. Bəli, onu ərz eləyirdim ki, əziz tamaşaçılar, hörmətli Üstad Musleh, məsələdə cəsarətdir. Allah Teala xilqətdə öz ruhundan insana can verdi. Və insana bu imkanı yarattı ki, bu ruhu təkrar o əzəli ruha yaxınlaşdırmağa nail ola. Mübarək Ramazan ayı bu ruhu o ruha yaxınlaşdırmağa fürsət. İstifadə eləyik. Ona görə də bu gözəl ayda deyir, ey mənə özümdən yaxın olan Allahım və Tanrım. Sizin məhzərinizdən istifadə edin usta. Mənim əzizlərim oruçlarının açıqlar, oruçları qəbul olsun inşallah rəhman. Allah süfrələrinə... Bir sualla nə yarandı bəyəq usta? Aşırım. Siz bu azanı görsədəndə Kəbə evini göstərdilər. Siz çox belə bir xas iştiyaq ilə, ah Kəbə evi Allah cəmi... arzu eləyənlərə ruzi eləsin dediniz. Nə oldu? Birdən çox əcibə bir hala. O da xaldır, ayə Bəhrulum, xaldır bizim Allahımızdan ki, bizi o Kəbədə birləşdirir. O ruhları bir yerə cəmləşdirir. Bütün canlar, bax, bizim hamımız bir damzıyıq. O Kəbədə, bu ilahi süfrələrin başında oluruq bir dəniz. Kəbə onun sambolik formasıdır. Aydındır. Bütün ayrı canlar toplanır, orada bir can, bir olur, can bir olur. Kərbəlayı bətər dua elədi, çox gözəl dua elədi. Dua elədi ki, Allah, heç kişinin süfrəsini boş eləmə. Heç kişini əhləyalın yanında şərməndə xəcil eləmə. Ay Bəhrulum, biz 16 saat, 17 saat, 19 saat ac qalırıq. Aclığın, acılığın düşünək, ta bulaq o 11 ayda o süfrələr ki, boşdur, onlar nə çəkirlər? Yəni, o çörəyimizi bəlkə eləyə bilək, onlardan bahəm yax. Yəni, Ramazan ayı bu bir ayı, o adın qoysuz fürsət, buna xatirdir ki, biz bunları düşünək. İnşallah, Rəhman, mən bir dənə başqa sizdən söz deyəm. Buyurun. O da budur ki, Allah təbarik və təalanın tərazusu bizlə fərq eləyir. Sizi mən bir qonaq kimin dəvət eləsəm, sizə mən deyərəm qonaq, mən ki sizin xidmətinizdə olacağım ev sahibiyə, mənə deyərlər mizban. Bəli. Yəni o mizi qoruyən. Bəli, bəli. O usulü qoruyən. Siz olursunuz mihman, mən oluram mizban. Mənim qonaqlığım o vaxt daha yaxşı olar ki, bu mizin üstünü mən dolduram, bu üstünün üstünü dolduram. Aydın. Lakin Allah təbarik və təala bu qonaqlıq ayında bizdən başqa formada qonaqlıq, mizbanlıq edir, ev sahibliq edir. Bizim aclığımızla, bizi ac saxlamayla bizdən ziyafət edir, mizbanlıq edir. Bunun mənası budur ki, Allahın təraziları bizdən fərq edir. Allahın xəkkişinin, Allah təbarik və təalanın xəkkişi bizdən fərq edir. Bunun da əsas bir dəlili var, ustad. Bəli. Biz, indi mən sizə qonaq gəlirəm, siz məni qonaq edirsiniz, siz mənim cismimi qonaq kimi yetişirsiniz, əlizdən gələn əsir gəmirsiniz, masanın üzərini doldurursunuz. Amma biz mübarək Ramazan ayında ruhlarımızı Allaha qonaq edirik. O nüqtəsi buradır. Mən istəyirəm... Yəni, Allahın da masasının üzəri doludur. Doludur. Mən istəyirəm bundan bir nüqtə nəticə alam və o da budur ki, mənim əzizlərim, diqqət edəsiniz, o kimsə ki, ya qadındır, ya ağadır, fərq eləməz. Bəli. Bir üzrə xatir xəstədir, ya müəyyən şəri məsələlərə, üzrələrə xatir oruç deyir. Musafirdir, yolçudur, ya bir problem vardır, oruç tutanmır. Lakin bu oruç tutmayan halda oruçlu ayının hörmətini qorur, saxlır. Yəni, o zahiri qoru saxlayır. Mən istəyirəm bunu deyəm. Onun o oruç yeməsi və o hörmət saxlamasının səbəbi mənim oruç tutmamdan
üstündür. Əlbəttə siz ki kamil oruç tutursunuz. Niyə, niyə? Yəni o bəzi körkörana oruç tutanları buyurursunuz. Bunu deyəndə, bunu deyəm. Bəli, bəli, bəli. Bax, mən Allahın fəqət bir əmrin qoruyuram ki, Allah mənə buyurur, oruç tut deyəm gözüm üstə. O Allahın iki dənə əmrin qoyurur. Deyir, sənin üzrün var, xəstəsən. Tutma. Tutma. Lakin o bir başqa işlə görür. Eyni zamanda oruçlu ayının hörmətin qorur. Allah əmrinin hörmətin qorur. Allah əmrinin hörmətin qorur. Allah bəndələrinin hörmətin qorur. Çüçədə, idarədə, bazarda, dükanda dodağına siqarı salmır. Yəni sənin xiyabanda aşkar aydın su içmir, yemək yemir. Yəni bunlar Allah ayının hörmətini saxlamaqdır. Bəlkə icazə verib bunu da deyim. Buyurun. Bəlkə biri sən oruç tutmuş. Elə isyan edir. Lakin bu belə ədəbi vardır ki, hörməti qorur. O zahiri qorur. Yəni özü ilə Allahın arasında bir utanma hiss eləyir. Allah üzüm qərədir ha. Bilirəm oruçluq ayıdır, amma tutamıram da tutmuram. Tutamıram. Şeytanın nəfsin öhdəsindən gələmirəm. Amma isyan da eləmirəm ki, amma, hörməti qorumayam. Amma pərdələri pozmuram. Hörmətsizlik eləmirəm. Eləmirəm. Zahiri qoruyuram. Ayı Bəhrulun, Allah bununla nə iş görəcəkdi, nə muamilə eləyəcəkdi, nə biznes eləyəcəkdi, onu yenə Allah bilir. Xoş bunların hallarına ki, o pərdələri yıtmırlar və hörmətləri və zahirləri qorurlar. Mən onlardan iltiması dua varım. Çox təşəkkür edirəm. Bizim də iltimas duamız var. Hörmətli tamaşaçılar, Ustad Qureyşinin söhbətlərinə qulaq asaq. بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على سيدنا محمد وآله الطيبين الطاهرين عرض ادب و سلام و احترام دارم به تمامی سیز بینندلرین محضرنه الله تعالی درگاه ننخامی آرزوی سعادت و توفیق و سلامتی دارم به عزیز ایام دا ماه مبارک رمضان دا ماه مبارک رمضان دا الله تعالی بلمز توفیق وریب و انایت الیب چه اروش تتاخ و ازمز الله ها مقرب الیخ مسئله لردن چه مهم ده بزه دکت الیخ و توجه الیخ عبارت ده مسئله امتحان و مسئله ابتلادن الله تعالی دنیا دا بزلر امتحان الیر مختلف صحنه لرنن و مختلف حوادثنن الله تعالی بزلری امتحان الیر که چیم یخزده چیم پیسته چیم دوز آدمده چیم دوز آدم ده الله özü قرآنده بور احسب الناس ان یترکو ان یقولو آمنا و هم لا یفتنون آیا جماعت فکر الیلر که الا بود که دیدیلر ایمان جدیخ الله بلالرن اترر ترکلر و اولار امتحان الیمز وَلَقَدْ فَتَنَّ الَّذ۪ينَ مِنْ قَبْلِهِمْ Allah buyur, biz özgələri, geçənləri imtihan elədik. فَلَيَعْلَمَنَّ اللّٰهُ الَّذ۪ينَ صَدَقُوا وَلَيَعْلَمَنَّ الْكَاذِب۪ينَ Allah müşəxxəs elədi ki, kimlər düz deyirlər, kimlər yalan deyirlər. Allah imtihan elir, ta məlum ola, kim doğrudan imanı var, kimin imanı yoxdur. Xud Ramazan özü və oruç tutmaqlıq imtihandır. Allah Ramazan ayın qərar verib, cəmaəti imtihan eləyə. Görüm kim mənim sözümə baxır, məndən ötür hazırdır. Sübh əzanından, axşam əzanına kimin yeməyə, içməyə, oruç tuta. Və kim də deyir, yox, Allaha istəyirəm, Allaha imanım var. Amma hazır olmur sübhdən axşama. İl 12 ay biz hər zaman yiyirik, içirik, hər nə xoşumuz gəldi, əncam veririk. Allah bu bir ayda, Sübh əzanından, axşam əzanına kimin yemə, içməcinə, oruç tutuna Allah imtihan elir. Görüm, kim mənə doğrudan imanı var, kim imanı yoxdur, yalandan deyir mən möminəm. Dünya xülasə səhnəyi imtihandır və oruçluq da özü imtihandır. Biz gərək təlaş eləyək, bu imtihanda müvəffəq olaq, piruz olaq, düşməyək, rüfuzə olmayaq. İmam Hüseyin əleyhissalam səhrayı Kərbəlayə gedəndə buyurdu ki, Ənnas əbidu dünya, cəmaət dünya bəndələridirlər və din ləqun ələ əlsinətihim. Din də bunların ağızlarında ləqləqi lisandır.
yahutunahu maddarrat maayishuhum. Bir iddia var, dinin doğrusuna dolanırlar, ta zindeganlıkları təmindir. Ve eza muhhisu bil bela qallad dayanun. Ama o zaman ki bela gele, musibet gele, imtihan gele, dindarlar az olar. Ramazan ayı doğrudan mah imtihandır. Görək kim ağzın bağlır, yalan danışmır, qeybət eləmir, yemir, işmir, müraat elir, məsiyyət eləmir, Allah bizləri imtihan elir. Allah müxtəlif səhnələrlə, adamın malı ilə, oğladı ilə, postu ilə, məqamı ilə, pulu ilə, imkanatı ilə Allah imtihan elir. Ki görüm kim mümindir, kim mümindir. Allah Teala Quranda Yahudilərin mövzuda bir məsələ buyur, çox diqqət eləməlidir. Bunlardan bir iddiası vardır, bir şəhrin kənarında deyirlər ki, işləri ibarətidir seyd eləməklıqdan. Allah bunu şənbə günü seyd eləməyin. Vəs'əlhum ənil qəriyyətilləti qanət hazirətəl bəhr. Allah bu Peyğəmbər Yahudilərdən soruş, o şəhrin mövzuda ki, dəryanın kənarında idilər. İz yədunə fissəbd, iz tətihim hitanuhum yevmə səbtihim şurra. Allah bir zor eləmişdi, balıqlar şənbə günü gəlirdilər sahilə tərəf, bunları tez seyd eləmək olardı. Amma qeyri şənbə qaçırdılar dəryanın vəsətinə. Allah imtihan elirdi. Bunlar toğlandılar, rüfuz oldular, düşdülər imtihanına. Bunlar başladılar seyd eləməklığa, Allah bilələrin məsx elədi. Allah görsən səhnəni gətirir qabağa, naməhrəm adamın gözünün qabağından geçir, görün baxır ya baxmır. Adam haram mal gəlir, götürür ya götürmür. Ramazan gəlir, oruç tutur ya tutmur. Biz gərək müvazibət eləyək inşallah. Bu imtihanlarda qəbul olaq və eləyə bilək inşallah. Allah Teala məhzərindən nümrəyi qəbuli alaq və əhli behişt olaq. Və səlamu aleykum və rəhmətullah və bərəkatuh. Bəli, istifadə elədik Üstad Qureyşin söhbətlərindən. Üstad, 3 dəqiqə fürsətimiz var, o da sizin. Haşim, mən sizə müşahidə edirəm. Buyurun. Mən sözümüzün əvvəlində o bədənə işarət etdim. Bəli, və onun batını ki, ruhdur. Dedim, ailələrin də ruhu var. Ruhları qadınlarımızdır, bacılarımızdır, analarımızdır, xanımlardır, bunlardır. Programın sonunda belə ərz edeyim ki, dinin də bir batını var, bir ruhu var. Zahiri var. Oruç tutma dinin bir hissəsidir. Namaz qılma bir hissəsidir. O həccidir, Məkkədir bir hissəsidir. Əmr, məruf, nəhy, münkər bir hissəsidir. Lakin bu dinin zahiri ki bunlardır, batini başqa bir şeydir. Allah təbarək və təala Quranda bizə birbaşa demir ki, sənə orucu vacib elədim, oruç tut. Elə bir utana-utana istəyirsin. Yəni istəmir bəndəsi sözünün yerə salma ilə çox xəcalət olsun, şərməndə olsun. Ey möminlər, sizə oruç tutmanı yazıblar, yazılıbdır. Demir mən yazmışam, yazılıbdır, bir resept kimi, bir nüsxə kimi yazılıbdır. Allahdan soruşaq ki, Allah təbarik və teala, sən bu oruç tutmanı niyə yazmışsan, niyə bizə vacib eləmişsən? Buyurur, ləlləkum təttəm. Bəlkə, şayət siz təqva məqamına çatasız. Təqva məqamına bir məqamdır, bir məqiyyətdir, bir yerdir. İstəyəm bunu ərz edəyəm. Dinimizin canı, bu ki təqva deyir, canı, yəni əxlaq, düz, ilahi, gözəl davranış eləmək. Təqva yəni budur da, yəni adam o çarçuvaları qoruya, Allahla və Allahın bəndələri ilə. Gəlin oruçluq ayında inşallah çalışaq ki, o üzümüzün o təbəssümü, əlimizin o tutması, mehribanlı olmaq, özgələri rahat bağışlamaq, özgələri rahat əff eləmək, özgələrin əlindən tutmaq, özgələrin abirlərinin niyaranı olmaq. Bunlar əxlaqdır, dinin ruhu, batını bunlardır. Özümüzə günbəgün gücləndirək. İnşallah fitir bayramında ehsas edək ki, taza anamızdan doğulmuşuq və o fitrətimizə qeyitmişuq. İnşallah. Çox təşəkkür edirəm. Əziz tamaşaçılar, son ləhzələrdə çox gözəl işarə buyurdular. Mən də bayaqları ərz elədim. Allah Teala bir fürsət yaradıb ki, biz özümüzü ona yaxınlaşdıraq. Bütün gözəlliklər Allah Teala'ya aiddir. Və hər bir gözəl əmələ, rəftara, əxlağa yaxınlaşmaq, o gözəllikləri mənimsəmək Allah Teala'nın istədiklərinə yaxınlaşmaqdır. İnşallah bu aydan fürsətdən istifadə edin.
iltiması dua Allah'ın emanet.